Choose the correct variant. Düzgün variantı seçin. University can give not only knowledge but also experiences that may need in future life qeyd olunub cümləmizdə və bizə tərcüməmizə eləcə də verilən qrammatik qaydamıza əsasən birinci hissədə xəbərdən sonra tamamlıq tələb olunur. Bu isə obyektal əvəzliyi olmalıdır. A variantında A-dən sonra isim olmalıdır, ancaq isim qeyd olunmayıb. V isə sadəcə mübtəda funksiyasını daşıya bildiyi üçün B-Y variantı da yanlışdır. Bizim obyektalımız as olacaq. İkinci boşluğumuzda isə mübtəda funksiyasında olan əvəzlik tələb olunur. Bu isə V ola biləcək şəxs əvəzinin adlıq halı. A-dən sonra isim gəlməlidir, düzgün deyil. Üçüncü hissədə nöqtələrdən sonra isim olduğu üçün isimli yiyəlik hal əvəzliyi təyin edirik ki, bu isə our qeyd olunacaq və D variantı düzgün cavabdır. Universitet bizə təkcə bilik vermir, həmçinin təcrübə də verir. Bizim gələcək həyatımızda istifadə etməyimizə ehtiyac ola bilər kimi qeyd edirik.